Salam hörmətli dinləyicilər. Atasının vurulduğu eyni yerdən güllə yarası alaraq şəhid olan kəşfiyyatçımız 44 günlük vətən müharibəsinin şəhidi Əmra Hüseynlidən danışacağam bu gün sizə. Şəhidimizin həyat yolu haqqında daha ətraflı məlumatları diqqətinizə çatdıracağam. Əmra Namik oğlu Hüseynli 12 oktyabr 1994-cü ildə Cərləbat rayonunda dünyaya gəlib. Hələ uşaqlığından çox qayğıkeş, səmimi, mehriban, nəzakətli biri idi. Uşaq olmasına baxmayaraq, getdiyi hər yerdə özünə hörmət qazanardı Əmra. Dik duruşu, yaşlarından seçilən nitqi, özünə məxsus əsələti onun ən mühüm xüsusiyyətlərindən idi. Ailəsinə o qədər bağlı idi ki, iki qardaş idi. Qardaşı Orxanla bir sinifdə oxuyub. 8-ci sinifə qədər bir sinifi, bir otağı, bir elmi paylaşıblar. Elə qardaşının və sinif yoldaşlarının sözlərinə görə çox sözə baxan uşaq olmuşdu Əmrah. Heç kəsi incitməzdi, kimsənin qəlbinə dəyməzdi. Biri inciyəndə onun yanında olardı, ona dəstək olardı. Elə hərbiya marağı da 5-ci sinifdən yaranmışdı. İdmanla çox məşğul olurdu. Güclənmək və gələcəkdə düşməni məğlub etmək istəyindən idi. Şübhəsiz bu məşqləri həm də hərbiə qəbul olmaq, hərbiçi olmaq arzusundan da qaynaqlanırdı təbii ki. Torpağa, vətənə elə bağlı idi ki, uşaq olmasına baxmayaraq o da Qarabağın işğalı ilə barışa bilmirdi. 2010-cu ildə Naxtivaniskaya qəbul olanda tələb olunan bütün şərtlərdən keçmişdi və beləcə qəbul oldu. Sənədləri 8-ci sinifdə Cəmşid Naxtivaniskaya göndərildi. Əmrahın 26 illik həyatındakı şücaətlərindən danışsaq, heç bitməz ki. Ancaq yenə də danışmaq istəyirəm. Keçdiyi hər yolun bir hissəsini sizlərə çatdırmaq istəyirəm. 2010-cu ildə Cəmşid Nağçivaniski adına hərbi liseyə daxil olub. 2013-cü ildə oranı bitirərək akademiyaya daxil olub. Akademiyadakı təhsilini də başa vurduqdan sonra Azərbaycan xüsusi təyinatlı qüvvələrinin tərkibində xidmət edib. Türkiyədə, Gürcüstanda və başqa yerlərdə təlimlərdə olub. Zakir Həsənov Hikmət Mirzayev tərəfindən dəfələrlə təltif olunub. Əmra tovus döyüşlərində də iştirak edib. Bu döyüşlərə kimi bir neçə uğurlu əməliyyatlarda iştirak edib. Özü kəşfiyyatda komandir idi. Tapşırıqların hamısını həmişə layiqincə icra edib. Onun öz komandirləri də barəsində çox razılıq edirlər. Muharibə haqqında heç bir yaxınına heç nə deməzdi. O qədər sir saxlayan idi ki, onun işi hər zaman gizli idi. Kimsə ondan söz ala bilmirdi. Əmrahın hospitalda qardaşına son sözü bu oldu ki: Məndə hər şey yaxşıdır. Siz yaxşı olun. Özünüzdən məhəyyət olun qardaşım. Mən zirvəyə çatmalıyım. Mənim zirvədən başqa arzum, istəyim yoxdur. Evi sənə tapşırıram. Qardaşı ona elə demə: Qardaş, o söz mənim üçün ağır sözdür axı. Ata da rəhmətə gedib. Biz ikimiz bir anamız qalmışıq. Bizim bir-birimizdən başqa heç kimimiz yoxdur, dediği zaman gülə-gülə dedi ki: "Orxan, mən o zirvəni çoxdan arzulayıram. Mən hərbi məktəbə daxil olduqda artıq o zirvə mənimlə bərabər idi." Qazi yoldaşlarının sözlərinə görə, zabiti olan Əmrahan yanında çox şey danışmazdılar. Çərçivə var idi. Ona tək sabit kimi yox, insan kimi də çox hörmət edirdilər. Bu hörməti özmənliyi, kişiliyi, mərdliyi ilə qazanmışdı İgid Əmra. Ancaq həmçinin onun yanında bütün əskərlər çox rahat, qorxmaz olurdu. Onun isti nəfəsi belə bütün əskərlərə inam verirdi. Sentyabrın 26-sının səhəri Bakıdan yola çıxıb, Oktyobrun 7-si axşam Cəbrail uğrunda gedən döyüşlərdə yaralandı. Elə həmin günü 12-13 saat dayanmadan döyüşüb. Yaralandıqdan sonra oktyobrun 8-i onu Göyçay xospitalına yerləşdiriblər. Kəllə beyin travması, qabırğa qırıqları var idi. Ailəsi onun yaralandığını ayın ona xəbər tutub. Həmin gün qardaşı xospitala gəlib və onunla çoxlu söhbət edib. Oktyobrun 12-si onun doğum günü idi. Doğum günündən 1 gün sonra da yenidən döyüşə yollandı Əmrah. Füzuliyə oradan da Şuşaya istiqamət aldılar. Zabit yoldaşlarının sözlərinə görə 34 nəfəri Əmrah mühasirədən çıxardıb. Onun bir sözü iki olmurdu. Bütün döyüş yoldaşları onun zəkasına, savadına, məntiqinə bələd idi. Döyüşçülər vaxtı özünü həmişə önə verirdi. Döyüş yoldaşlarına deyirdi ki, siz ailəlisiniz, mən subayam. Siz qalın bura da Mən sizdən qabaq getməliyəm. Əmra hospitala kəllə beyin travması, qabırğasında qırıqlarla gətirilmişdi. Hospitalda 1 ay yatmalı idi. Hansı ki, 4 gecə yatdı. Qardaşı ona: "Qalacaqsan burada?" dediyi zaman cavabında: "Yox. Mənim qardaşlarım döyüşür. Orada yaralılar var. Şəhid qardaşlarım var. Mən bura yatmağa gəlməmişəm. Mənim döyüşdə olmağım lazımdır." uşaqlar başsızdır. Mən onların yanında olmalıyam demişdi. Pedagog əskər. Həmin vaxtdan oktyobrun 26-sına kimi Şuşa uğrunda döyüşlərdə iştirak etdilər. Çanağçı kəndində şəhid oldu. Axşam radiaları saat 5-6-nın yarısı imiş. Döyüş yoldaşlarına deyir ki, axşam saatları olsa da aydınlıq idi. Əmra bizdən 4 metr qabaqda idi ona tapşırıq gəlmişdi. Bizə dedi ki, hazırlaşın. 15-20 dəqiqəyə qarşıya gedəcək. Ona verilən tapşırıqdan sonra özü də orada nəsə hazırlayırdı. Əmrah zəng gələndən sonra bir də ayıldıq ki, güllə yağış kimi üstümüzə yağır. Həmin an pusquya düşsələr də Əmrah 15 dəqiqə yenə döyüşdü. Bizi qabağa çəkməyə Allahu Əkbər deyə-deyə güc verdi. Əmrahın sayəsində mövqeyimizdən qabağa irəlilədik. Bir də gördü ki, vurtdular onu. Amma bilmədik Güllə harasından dəydi. Gördüyü ki, Güllə Əmrahın sağ keçgahından dəyib. O vurulandan 7-8 saat sonra hekimi qan itirməyinə baxmayaraq özündə olub. Atışma o qədər güclü olub ki, Əmrağı oradan çıxarmaq üçün kömək çağırmaq imkanı olmayıb. Amma xəstəxanaya çatana kimi özünü tam itirməmişdi. Murov dağ silsiləsinin Murov zirvəsi Cəbrail, Füzuli rayonlarının düşmən işğalından azad edilməsi uğrunda gedən döyüşlərdə fəal iştirak edib. Xocavənd rayonu Hadrut kəsəbəsi uğrunda gedən döyüşlərdə yanında mərni partlaması nəticəsində yaralanır. Amma 4 gün hospitalda qaldıqdan sonra yaralı halda silahdaşlarının yanına qayıdır. 26 oktyabr tarixində 26 yaşında Xocalı rayonunun Çanaqçı kəndi uğrunda gedən döyüşlər zamanı qəhrəmancasına şəhid olur. 1 gün sonra da doğulduğu Cənnəbat rayonunda torpağa tapşırılmışdır. Şəhidin qardaşı Orxan bəy Əmrahan ölüm xəbərini necə alması ilə bağlı bunlara deyim. Mənə oktyobrun 27-si hərbi komisarlıqdan zəng gəldi. Dedilər ki, qardaşınız ayağından yaralanıb. Dedim, gəlirəm. Mənə əyan olmuşdu ki, qardaşım şəhid olub. Artıq ora gedənə kimi bununla barışmışdım. Mən ora yola çıxanda artıq bilirdim vəziyyəti. Hara, nə üçün gedirəm? Füzulinin Əhmədbəyli kəndində mağaranın içinə girdim. Gördüm ki, qardaşım şəhid olub. Baxdım, qardaşımı necə yola salmışam ilə təəkilib. Amma başından güllə dəymişdi. Şəhidlərimiz oldu ki, ümumiyyətlə tanınmaz vəziyyətdə oldu. Şəhid yaxınları üçün bu sarsıdıcı zərbə idi. Adam ona heçcürə dözə bilməzdi. Amma mən hətta qurban da dedim ki, qardaşım göndərdiyimiz kimi evimizə geri qayıtdığı üçün qurban kəsəcəm. Mənim atam da rəhmətə gedib. O da 1990-cı ildə 20 yanvar hadisələri zamanı başından qüllə yara salmışdı. 3 il bundan qabaq rəhmətə getdi. Qüllə qardaşımın da başına, atamın başına dəydiyi eyni tərəfdən dəymişdi. Ölümündən sonra Azərbaycan Respublikasının prezidentinin 15 dekabr 2020-ci il tarixli sərəncamı ilə Emra Namiq oğlu Hüseynli Vətən uğrunda medal ilə təltif olunmuşdur. Əlbəttə. Atalarını 3 il öncə itirən ailə üçün, ana üçün, qardaş üçün evin bir igidini də itirmək olduqca ağırdır. Özü də belə qirətli oğul, yaralı halda tam sağalmamış. Doğum gününün səhəri belə döyüşə davam edən oğlu öz qəhrəmanlıq salnaməsini igidliklə yazan oğul. Artıq o gözəl ananın bir övladı qaldı yanında. Orxan Əmrahanın qoxusunu əlbəttə daima hiss edəcək o ana. Paltarında, otağında, evində, burununda. Amma Allaha şükürlər olsun ki Orxan kimi bir oğula da sahibdir ana. Ən azından ona sarıldığı zaman Əmrahanın da qoxusunu alacaq onunla. Bir tərəfdən də fəxr edir ana. Övladı 32 illik həsrətə son qoyanlardan biri oldu çünki. Övladı qeyrət, şərəf, kişilik simvolu oldu çünki. Qarabağsız başı aşağı, üzgün millətin başını yuxarı qaldırıb qəlblərə sevinç toxumu səpti çünki. Bütün Azərbaycan xalqı şəhidimizin ruhunun qarşısında, onu böyüdən ananın qarşısında, həm də dünyadan köçən atasının ruhunun qarşısında baş əyir təzəmin edir. Əmrah kimi övlad yetişdirdikləri üçün. Yenə Əmrahlar doğulacaq. Oğullarına yenə Əmrahan adını verən yüzlərlə ailələr olacaq. Əmrah kimi qəhrəman yetişsin deyə şəhidimizin həyat yolunu danışacaqlar övladlarına. Hər kəs. Vətən üçün, torpaq üçün yaşamaq hüququndan keçən qəhrəmanımız heç vaxt unutulmayacaq. Biz unudulsaq da onlar Tayma yatışarda qalacaq. Bütün şəhidlərimizin, o cümlədən Əmran Hüseyninin ruhu şad olsun. Ruhları qarşısında baş əyirik hamımız. Əmran bizim xüsusi təyinatlılardan idi. Əmran çox mütəxəssis, mütəxəssis bir döyüşçü idi. Azərbaycan ordusu bu dır mütəxəssis yetişdirmək üçün illər lazımdır. Bizim Mərifə pəlamız o bir din xadimi idi, bir ruhani, mənəviyyat insanı idi. Onun barəsində mənə danışıblar. Onun